Salam əzizləyicilər, hər kəs xoş gördük. 19 sentyabr 2024-cü il. Buyurun, baxın dəyərli izləyicilər. Gördüyünüz bu qara, boğaz mal Tərtər rayonunda satılır. Mal sahib dediyinə görə 7 ay tamamdır, 8 ayına keçib boğazlığı. Maksimum mal sahib dediyinə görə 1 ay 23 günü qalıb doğmağına. Mal sahibi deyir, çox sakit maldır, fağır maldır, kim istəsə gəlsin. Baxsın, keçən qarına mal sahib dediyinə görə 11 litr gördüyünüz bu qara mal süd verib, qiymətin 2100 manata deyir, real alıcı olsa aşağı yeri var.